Salam, mən Kamilov Kamran, Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin tələbəsiyəm. 6 ildir astigmatizm xəstəliyindən əziyyət çəkirdim. Bunun üçün Gülşən xanıma müraciət elədim və bu problemi aradan qaldırmaq üçün Gülşən xanım məni əməliyyat elədi. Əməliyyat 10 dəqiqə çəkdi. Heç bir ağrı, yəni heç bir əziyyət olmadı və hal-hazırda 100% görürəm və bu görməmi Gülşən xanıma borcluyam və hər kəsə Gülşən xanımı tövsiyə edirəm.